Süleymanova Sevanəm. Bu qədər 43 yaşım var. Ailəliyəm. 4 oğlum var. Çox gözəl. Nə işlə məşğulsunuz? Evdar xanımam. Çox gözəl. Oğlanlarımla, yəni onların təhsili ilə işlə məşğulam. Ay maşallah. Tam özünüzü kim üçün dəyişmisiniz? Ailəm üçün, oğlanlarım üçün. Çünki oğlanlarım çox istəyirdi ki, mən bu dəyişim proqramında iştirakçı kimi olum. Çünki proqramı izləyirdik və bir də xarici kanalları da var idi hətta. Həddindən artıq, yəni, xanımlar gəlib, qüsurlu xanımlar gəlib, görmüşük ki, necə dəyişilib, necə gözəlləşiblər, yəni aradan qaldırdıq problemləri. Sırf övladlarımız üçün dəyişdiniz, yəni öz istəyiniz olmuyor, yəni dəyişəsiniz? Mən açığı deyim, sonuncu övladım Eldar. O istək olub, sonra qərara gəlmişik ki, gəlin verilişək. Özünüzdə hər hansı bir dəyişiləcək nə qüsur görürsünüz ki, yəni qüsur məndə var, dəyişsə daha yaxşı olar. Ən çox dişlərimdə problem var idi. Əslində, diş həkiminə getmişdim, uğursuz həkim işi olmuşdu. Bu da mənə çox əsəbləşdirdi. Yəni, oğlum da verilişi deyəndən sonra dedim, niyə gəlməyim də, yəni, niyə mən də yararlanmayım. Ən çox dişimdir. Uğurlar o zaman sizə, inşallah ki, dəyişərsiniz. Övladınız Eldar dedinizdə. Eldar, bəli, baba. Eldar, baba kimi tanıyırlar. Babanın da xoşuna gələsiniz. İnşallah, inşallah, inşallah. Çox sağ olun. Qabaq dişlərinizin üstünə qapaq qoyacaq, arxa dişlərinizi implanta keçək. Gündəlik geyimdə casual üslubundan istifadə etdik, yəni bluz və cinsdən. Salam, hörmətli izləyicilərimiz. Bugünkü iştirakçımız Sevana xanımdır. Sevana xanımın qaşları nazik və seyrəkdir. Demək, xanımın istəyinə görə və mənim məsləhətimə görə xanımın qaşını, ön hissəsini mikroblading, arxa hissəsi, uc hissəsini isə ten effekti edəcəm. Xanımımızın qaşını yekunlaşdırdıq. Buyurun, nəticəni izləyə bilərsiniz.
Hər vaxtınız xeyir, əziz izləyicilərimiz. Hər həftə olduğu kimi yenə görüşümüzdəyik. Bu gün də Sevana xanımın dişlərlə bağlı problemlərini aradan qaldırmağa çalışacağıq. Bir müayinəmizi aparaq, siz də çəkiliş olunsun. Burada arxadakı dişimiz sürüktür. Bəli, buradan bura qədər körpü qoyulub. Buradan da bura böyük, böyük bir körpü atılıb. Dişlərimizin görünüşü budur. Diblərinin görünüşü budur. Böyəsirik. Aşağı çənəmizdə burada bir dənə balaca kötüyümüz qalıb. Ön dişlərdə 3-4 dənə dişimiz qalıb. Arxa tərəfdə tamamilə dişlərimiz yoxdur. Ağzımızın birinci vəziyyəti. Bu ilkin vəziyyətimiz. Gülümsüyürük. Tam. Bu dişlərimizin ilkin görünüşü. Gəldik dişlərimizin üzələnlərə. İndi sizin sualınıza cavab, bayaqları dediyim kimi, biz danışaq. Düzəlməli olan nədir və niyə düzəlir? Aşağı sənəvizə iki variant işləyə bilərik. Rentgendən sonra dəqiqləşdirəcəyik. Birinci variant, qabaq dişlərimizin üstünə qapaq qoyacaq, arxa dişlərimizə implant əkəcəyik. İkinci variant, qabaq dişlərimizin üstünə qapaq qoyacaq, arxasında bügel protezi işləyəcəyik. Əgər bizdə arxa sənədə sümük bizim üçün qənaət bəxşdirsə, sümüyün qalınlığı və eni bizim üçün qənaət bəxşdirsə implant əkəcəyik, qənaət bəxş deyilsə protez düzəldəcəyik. Gəldik, sual verə bilərsiniz ki, niyə implant yox? Məsələn, bayaq dediniz ki, səsə ilə danışdınız. Çünki aşağı çənədə bizim apardığımız təcrübələr, yəni biz mən tələbə olanda mənim elmi rəhbərimin elədiyi təcrübələrə əsasən görsənib ki, qoyulan bütün süni sümüklər geri dönüşüm eləyir 98% halda. Yəni, o xərci çəkməyə dəymir. Bunun əksini söyləyən həkimlərə səhvdir deyə bilmərəm. Heç vaxta deməmişəm. Özüm tətbiq eləmirəm. Özümün pasientlərimə də tətbiq eləmirəm. Sümüyün qalınlığı bizim üçün qənaət bəxşdirsə eləyirik, deyilsə eləmirik. Sizdə də bunun nə olduğunu rentgendən sonra biləcəyik. Gəldik yuxarı dişlərimizə. Yuxarı dişlərimizi də rentgendən sonra nə düzəldəcəyimizi bilə bilərik. Amma ağzımızdakı konfiqurasiya ilə bağlı danışa bilərəmmi? Danışa bilərəm. Ağzımızdakı konfiqurasiya birincisi seçim səhvdir. Niyə? Çünki heç vaxt mərkəzdən diş bölünməz. Səbəb, bizim başımız ancaq orta xətt üzrə aralana bilər. Yəni, bədənimizdəki bir simmetriya var, bu başımızda da var. Üzümüzdəki çənə sümüyümüz, iki dənə sümükdən ibarətdir, üç çənə sümüyümüz, sağ və sol hissələri. Onlar bir-birinə mərkəz xətt üzrə birləşib, yəni bunlar gəlir, burada birləşirlər. Əgər biz bölməni dişlərimiz düzəldəndə körpü düzəldiriksə, bunu orta xəttdən eləyiriksə, dişlərimiz orta xəttdən aralanma verəcək. Necə ki, sizin ağzınızda dişlərin ortasında məsafələr yaranıbsa. Bu məsafə çox qısa müddətdə də baş verə bilər, uzun müddətdə də baş verə bilər. O, orqanizmimizin möhkəmliyindən asılıdır. Amma bu xəttdən bölmək olmaz. Buradan bölmək olmaq, bölüb qoymalıdır. Allah da Allah bizim dişlərimizi tək-tək yaradıb. Hamısını bir-birinə bağlamayıb ki, biz də mümkün mərtəbə dişləri tək-tək düzəltməliyik. Amma məcburiyyət olduğu yerdə məcburuqsa bağlamağa, bu qaçınılmazdır. Bağlayırıqsa belə, müəyyən kriteriyalara diqqət eləməliyik. Bunlardan birincisi, orta xəttdən diş bölmək olmaz. Mən ona sual verdim, dedim, buna niyə beynirsiniz, doktor? Dedi ki, belə daha rahat olacaq, incitməyəcək damağı. Deyəsən, həkimin sözünə görə bu müvəqqəti bir şey var. Yə, onu bilmirəm. Demək ki, sonradan bunu bütövləşdirəcək. Onda deməli, təzə diş işləyəcəymiş. Yəni, bizdə bir həyat tanımadığımız bir insan haqqında yalan danışmağımızla bağlı ya da nəsə artıq hesit deməyimiz doğru olmaz. Yəni, bizim sizin ağzınızda eləyə biləcəyimiz. Sizin yuxarı dişlərinizin hamısı söküləcək. Altındakı dişlərin hamısı təkrar rentgen müayinəsi olunacaq. Müalicəyə ehtiyacı varsa hamısı təzədən müalicə olunacaq. Diş ətlərimizin artıq və yaxud əksik, yəni zədəli qisimlərin hamısı çıxarılacaq. Ehtiyac görürsə damaqlarımız müalicə olunacaq. Ondan sonra yeni konfiqurasiya seçiləcək və yeni konfiqurasiya düzələcək. Bu yeni konfiqurasiya ilə bağlı bugün sizə məlumat verə bilmərəm. Ki sizin dişlərinizə gəlmişsiniz, bunu düzəldəcəyik. Bunu deyə bilmərəm, niyə? Çünki birinci bayaqlar dedim ki, anamnezin qalan qismini, yəni rentgen qismini tamamlamalıyam.
oralara baxmalıyıq. Böyük ehtimal yuxarı dişlərimizə, təcrübə olaraq soruşursa nə düzələcəyini, yuxarı dişlərimizə yenə əvvəlki kimi körpü düzələcək bu tərəfdən bu tərəfə qədər. Və bunu hardan hara bölə biləcəyimi altındakı dişlərin vəziyyətini görəndən sonra biləcəm. 2 qismdən ya da 3 qismdən ya da 4 qismdən ibarət düzəldə biləcəmsə, nə qədər xırda-xırda olursa, o qədər mümkündürsə, o qədər xırda-xırda qismlərdən ibarət eləyəcəyik. Yəni, ola bilər ki, bütün dişləri 4 yerə bölərik, 3 yerə bölərik, 2 yerə bölərik. Mümkündürsə eləyəcəyik, mümkün deyilsə bölməyəcəyik. Bu yuxarı çənəmizdə böyük ehtimal, aşağı çənəmizdə dediyim kimi röntgen müayinəsi aparandan sonra arxa tərəfdəki boşluğun sümük qalınlığını, miqdarı bizə nə versə, onun uyğunda seçim edəcəyik. Təxmini bir ay sizinlə bərabər işləyəcəyik. Siz deməyin, orda bəli. Siz deməyin, mən deyim. Demək istəyirsiniz ki, çənəm oynayır, üzüm batıb içəriyə, yanaqlarımı hiss eləmirəm. Orada zaten dişlərimiz olacaq. Hər halükarda olacaq. Protezlə və yaxud da implantla bərpa eləyəcəyik. Fərqi yoxdur. Aynən, no ilə bərpa eləyəcəyik, amma hər halda onu bərpa eləyəcəyik. Yəni, axıra qədər aşağı və yuxarı dişlərimizin tamlığını bərpa eləyəcəyik, bu mütləqdir. Amma nə ilə bərpa eləyəcəyimiz barəsində röntgen müayinəsindən sonra deyə bilərik. Təxminən bir ay vaxtımız alacaq. Ondan sonra da sizi yola salacaq, gedəcək. Əziz tamaşaçılar, bugünkü verilişimizin iştirakçısı Sevaniyə xanımdır. Sevaniyə xanım, neçə yaşınız var? 43 yaşınız var. Heç vaxt prosedur etməmişsiniz 43 yaşına kimi. Nə etmişdiniz? Sap etmişdiniz. Enfekti oldu mu? Yaxşı görsəndi, sapdan sonra özünüz. Biraz. Sadəcə sap etmişsiniz. Sevaniyə xanımı mən düşünürəm hansı prosedurları etməyə. Mimikasız da artıq alında qırışları var. Bir var ki, alnınızı qaldırın yuxarı. Bir var ki, mimika edəndə qırışınsın. Amma mimika etmədən alnında qırışlar əmələ gəlib və bu dəridə iz qoyur. Və nazolabial dolğu nəzərdə tuturam. Biraz da dodaq dolğusu nəzərdə tuturam. Və hər iki yanağını biraz qaldıracam. Hələ ki, bunları düşünürəm, önümüzdəki dəqiqələrdə bu prosedurları etdikdən sonra başqa bir prosedura ehtiyac olarsa, onu da edəcəm. Başlayaq. Yanağı qaldıracam biraz. Nazolabialına eləyəcəm. Tamam. Və burada botoks. Birinci botoksdan başlayaq. Birazdan nazolabialı da başlayacağım. Botoksu bitti. Biraz qaşın ucuna vurduq ki, qaşı qaldıraq. 3-15 gün ərzində botoks açılır. Dodaqları çox nazikdir. İnşallah həmkarım diş qoyandan sonra, həm dişdən sonra biraz qalınlaşacaq, həm də ki, təbii ki, dolğunun. Biraz ağzınıza A hərfi kimi açın. A. Yanağı dolğu edirik. Yanağı dolğu etməyimizin məqsədi, xanımın üzü çox arıqdır. Dolğu edirik ki, biraz yanağı yuxarı qalsın. Dolğunu da yanağda almacıq eləyir, almacıq nahiyəyə eləyirik. İndi isə nazolabial nahiyəyə dolğu edirik. Nazolabial nahiyəyə dolğunu hansı məqsədlərdə istifadə edirlər? Görsünüz, xanımın üzünə baxarkən üzü aşağıya doğru düşür. Bura dolğu edərkən üz qalxacaq. Zaten bura almacıq nahiyəsinə biz dolğu etmişik. Nazolabial nahiyəni də açanda daha da üz qalxacaq və
qalxıq forma yaranacaq üzündə. Mən sapları sevmirəm, sap prosedurunu sevmirəm, həm effekti olmur, həm də dolğudan aldığımız effekti üzdə sap vermir. Ona görə xanım indi baxacaq, əvvəl sap eləyib, indi dolğu ilə baxacaq ki, hansı yaxşıdır, dolğu yoxsa sap. Vaxtı-vaxtında prosedurları etmək lazımdır. Görürsünüz, dərisində necə qırış iz qoyub. Bununla bütün prosedurlarımız bitdi. Sevana xanıma botoks, yanaq dolğusu, nazolabial dolğu və dodaq dolğusu icra etdim. İnşallah 2-3 gündən sonra daha da effekti göstəriləcək. Həmişə gözəllikdə prosedurlarınızı vaxtı-vaxtında eləyin, dərinizi qocalmağa qoymayın. Mütləqdir hər il özünüzə baxım etməyiniz. Sonra dərinizdə xətt cizgilər əmələ gələndə onda gec olur. Heç bir botoks dolğu kömək eləmir. Həmişə gözəllikdə. Başladıq. 1-2-3, 1-2-3 motor. Hər vaxtınız xeyir, əziz izləyicilərimiz. Bugün Səvanə xanımın dişlərini yekunlaşdırırıq, birinci mərhələsini. Dişlərini təhvil veririk. Uzun müddət Səvanə xanımla bərabər bir yol qət elədik. Dişlərimizdə hal-hazırda yekun mərhələyə çatmışıq. İnşallah Səvanə xanım da düzəltdiyimiz dişləri bəyənər. Biz də yekunlaşmış olarıq. Hər verilişdə təkrar-təkrar deyirəm, bu verilişləri təkrar eləyəcəm. Bizim stomatoloq olaraq görməli olduğumuz ən vacib iş, orada oturan pasiyentin yerində biz otursaq, bizə nə eləsələr xoşumuza gələrdi. Kumirinlə yola çıxsaq, o fikirlə yola çıxsaq, onda bizim üçün və o pasiyent üçün ən doğru seçim eləmiş olarıq. Bizim üçün ona görə ki, bir həkimin ən böyük qazancı onun adıdır. Bir pasiyentin də sizin yanınıza gəlirsə, ən böyük qazancı sizin yanınızdan razı getməkdir. O, maddi cəhətdən bir xərci xərcləməyə beynində tutub ideya olaraq, fikir olaraq bir məbləği ayırıb sizin yanınıza yaxınlaşıb, hər halükarda məbləği xərcləyəcək. Siz də müəyyən bir qism ödəniş onsuz da alacaqsınız. Ya ödəniş alandan sonra sizin adınız hər yerdə yaxşı hallanacaq, ya da pis hallanacaq. Aldığınız məbləğin miqdarını adınıza görə dəyişməyin. Yəni, mənim üçün belədir, mən heç vaxt dəyişmərəm. Səvanə xanımı da azlı bir uzun yol kestik bərabər, çox ağırlı, incidən. Amma Allah'ın şükür ki, sonunda istədiyimizə nail ola bildik, əlimizdə əldə eləyə bildik. Səvanə xanım bizə yaxınlaşanda, ağzında olan bütün dişlərin dibində o dərəcə böyük iltihab prosesləri var idi ki, heç bir dişini saxlaya biləcəyimizi düşünmürdük belə. Yəni, ağızda diş qalacağını düşünmürdük belə. Və həmin bunun nəticəsində Səvanə xanım ancaq ya implanta, ya da protezə gedirdi. Allah'a min şükür ki, ağızda olan bütün dişləri qoruyub saxlaya bildik, heç bir dişini çəkmədən bütün dişləri bərpa eləyə bildik, sağala bildik, müalicə eləyə bildik və yekunda dişlərini də yekunlaşdırmış oluruq, bugün təhvil vermiş oluruq. Söküm başladı Səvanə xanım. Açırıq. Əvvəl bizə müraciət eləyəndə gördüyümüz ağızda bir əsər əlamət yoxdur. Bütün damaqlar müalicə olunub, bərpa olunub diş ətləri. Dişlər bərpa olunub. Və bugün də dişlərini təhvil verdik. Açırıq. Həmişə dediyim və bugün də eyni fikrin arxasında dururam. Eyni şey Səvanə xanım üçün də keçərlidir və həmişə demişəm və bunu bir daha da göstərirəm. Düzəltdiyiniz konfiqurasiyanın növündən asılı olmayaraq düzəltdiyiniz konfiqurasiyanın diş ətindən təması minimum olmalıdır. Örtürsüz. Yəni nə deməkdir? Siz örtürü saxlayırıq, açmırıq. Siz düzəltdiyiniz konfiqurasiyadan sonra dişi ağza təhvil verəndə, dişi taxanda ağzın diş ətində heç bir rəng dəyişməsi olmamalıdır. Ki, gələcəkdə bunlar da fəsad yaratmaz. Dişi təhvil verirlər, diş taxılır,
diş əti dün mağa falan var, doktor bu niye ağardı, 15 dəqiqədən sonra kesəcək. 15 dəqiqədən sonra kesməyəcək, 3 aydan sonra qap qıpqırmızı olacaq, şişəcək ki, perinə vəziyyətində qanayacaq. Bəli, düzdür, 15 dəqiqədən sonra artıq ağarma kesəcək, amma dediyim ki, 3 aydan sonra yaşayacağınız fəsadlar da bunlardır. Bunların qarşısını almaq üçün sizin düzəltdiyiniz konfigurasiyanın diş ətindən sərhədi minimum olmalıdır. Minimum diş əti təması olmalıdır ki, bu problemləri də yaşamayasınız. Səvanə xanım, güzgümüz və dişlərimiz. Həmişə diqqət eləmə, hamıya diqqət eləmənin olduğu nüans gülüş xəttində diş ətinin mümkün mərtəbə olmamasıdır. Çünki hər hansı bir konfigurasiya düzəldirsinizsə və gülüş xəttinə diş əti düşürsə, düzəltdiyiniz konfigurasiyanın estetikliyi minimuma düşür. Onun üçün ETS görüşsə gingivoplastika dediyimiz, yəni diş ətinin üzərində əməliyyatlar eləyirik. Diş ətinin sərhədlərini istədiyimiz səviyyəyə qədər idarə eləmiş oluruq və beləliklə düzəltdiyimiz konfigurasiyalarda da dişlərin sərbəst gülüşdə diş ətinin görsənməməsini təmin etməyə çalışırıq maksimum dərəcədə. Səvanə xanımda elə bir qüsur yaşamırıq hal-hazırda. Minnətdaram, təşəkkür edirəm. Sağ olun. Xoş gəlmişsiniz, xoş gördük sizi. Adınızı öyrənim. Sevana. Sevana. Nə gözəl adınız var. Gözəl. Yəni pasportda yazılıb Sevana. Maraqlıdır, maraqlıdır. Əsl Azərbaycanlısınız, yoxsa? Əsl Azərbaycanlıyam. Mən ikinci kərəmdir bu adı eşidirəm, amma birində düzəlmiş addır, amma pasport adı Sevana olması biraz maraqlı gəldi mənə. Bakıda yaşayırsınız yəqin ki. Çox yaxşı. Mən sizin çəkinizi gördüm ki, çox güman ki, S geyinirsiniz, 36 bədən. Nəhayət ki, bir incə xanım gəldi. Sizin boy neçədir? 1.64. Lap yaxşı. Çox incə görsənirsiniz, çox maraqlı görsənirsiniz və biraz belə qadınsal belə görkəminiz var. Mən elə ona uyğun da sizi glamur görmək istəyərəm. Amma biraz başqa bir tərz görmək istəyərəm. Glamurun bir başqa bir tərzi. Don falan çox gözəl bir şeydir. Ümumiyyətlə belə deyim, indiki havalarda həm də ki, biraz daha rahat, daha sərin olmuş olur. Amma sizi biraz şalvarda da görmək istəyərəm mən. Ki, baxaq, görək nə cünə qalır. Yaşınızı öyrənə bilərəm. 43 yaşa tamam olacaq. 43 yaşınız tamam olacaq, lap yaxşı. Sizi çox maraqla dəyişmək istəyərəm. Duraq paltarlar seçək sizə. Buyurun. Biz artıq xanımımızı birinci lookunu geyindirdik. Xanımımızı bu dəfə biraz, necə deyim, 70-ci, 80-ci illərə qaytardı. Yəni, o üsluba yaxın, istər saç düzümü olsun, yəni bir tərəfli, ancaq bir tərəf qabarıq. Gözündəki eynək, qulağındakı, məsələn, belə fırfırlı, saçaqlı sırğası olsun. Rəng tutumu, rəng uyumu. Məsələn, bax, biz bu, belə deyək də, çirnel rəngi, sirin gedir, məsələn, sirin bunun tündüdür, ancaq fiyalet bunun açıq rəngi. Yəni, ortada qaldı bir oynayır bu rəng. Onu başqa bir şeylə geyinə bilməzdik. Məsələn, bu, çünki gördüyümüz kimi bu alanların altında qara çıxır və biz artıq qara trapez şalvarla bunu geyindik və eyni cürə sırğamızı da tamamlayan saçaqlı bir çanta götürdük, hörgülü, hansı ki bütün ansamblı yekunlaşdırır. Və xanımımızın çox böyük üstün cəhəti nədən ibarətdir? Xanımımız kiçik bədəndir, yəni S. Və bu da incə xanımlara nə giyinsə çox qəşəng durduğunu və yaraşdığını, yəni bariz nümunəsidir. Artıq xanım bayaqları gəldiyində, məsələn,
onda da pis görsənmirdi. İndi ancaq tamamilə başqa bir üslubdur. Yəni biraz daha belə glamur, daha necə deyim, təbəqə məsələsi görsənmiş olur. Yəni çalışın harasa dəvətlər olsun, qonaqlıq olsun, kokteyl dəvəti ola bilər, falan ola bilər. Yəni hər hansı bir görüş falan. Yəni bax bu üslubda geyinib gedə bilərsiniz. Sizə çox gözəl yaraşdı. Yəqin ki özünüz də razısınız. Və bizim artıq ikinci lookumuz. İkinci lookumuz bizim gündəlik geyimdir. Gündəlik geyimdə casual üslubundan istifadə etdik, yəni bluz və cinsdən. Bu bizim xanımımızın yəqin ki gündəlik geyim üçün bundan istifadə edərsiniz. Nə qədər bayaq salamlaşanda qeyd elədim ki, mən sizi bu günləri glamur görmək istəyirəm. Bu bizim gündəlik geyimimizin glamur tərzidir. Qırmızılardan ağ və mavi cinsdən istifadə etdik, amma elə etdik ki, yəni xanım biri var, gündəlik sadəcə olaraq harasa elə-belə getsin, bir də var ki, artıq evdən bayıra çıxanda çox glamur və çox tərz gözlənəcək. Saçını çox dağınıq yırdım, çünki bu sezonun ən trend olan üslubudur bu, dağınıq və qabarıq. Bu cürnə bizim xanımlar istifadə edə bilərlər. Və eynəkdən istifadə etdik. Mən burada başqa bir rəng eynək istərdim, amma ki aksesuarımız biraz kəsad olduğuna görə bu eynəkdən istifadə etdim. Yəni xanımımız tam hazır bir vəziyyətdədir. Öz xoşunuza gəldi, gördünüz özünüzü. Bayaq gəldiyiniz üslubdan çox fərqlənir, düzdür. Yəni gündəlik rahat geyim bu da ola bilər. Biz burada nəyə görə yaxa aksesuarından istifadə etməliyik? Çünki biz saçımızı tökmüşük yaxaya və burada bizim uzun qırmızı sırğamız var. Ona görə buradakı artıq aksesuar çox, rusca desək, lişni olardı, artıq olardı. Ona görə də aksesuardan istifadə etmədik. Yəni, bu tərz gündəlik, glamur və style. İndi sizin podiumunuzu görək.
Sevana xanımın üz cizgisinə uyğun saç makyaj etdim. Buyurub izləyə bilərsiniz.